ABŞ Dövlət Katibi Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında üç tərəfli formatda telefon danışığı olub. Putin Ukrayna və Qərb tərəfindən rədd edilən ilhaq iddiasını yekunlaşdırıb. ABŞ və Cənubi Koreya, Şimali Koreya cavab olaraq dənizə raket atıb. İndi isə daha ətraflı. Oktyabrın 4-də Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkenin təşəbbüsü və iştirakı ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzayan arasında üç tərəfli formatda telefon danışığı aparılıb. ABŞ Dövlət Departamentinin sözcüsü Ned Price bildirib ki, Dövlət Katibi Blinken Ermənistan və Azərbaycanın davamlı sülh sazişinin əldə edilməsi istiqamətində atdığı müsbət addımları yüksək qiymətləndirib. Həddindən artıq zorakılıq, o cümlədən mina partlayışları nəticəsində erməni əsgərləri və azərbaycanlı mülki əhalinin həlak olması ilə yadda qalan son həftədən sonra o, oktyabrın 2-sində nazirlər arasında keçirilən görüşü sülh prosesində irəliyə doğru atılan mühüm addım kimi alqışladı. Dövlət katibi hərbi əsirlərin azad edilməsini yüksək qiymətləndirib. Ermənistan və Azərbaycana məsələlərin sülh yolu ilə həllinə kömək etməyə öhdəliyimizi və diplomatiyanın irəliyə doğru yeganə yol olduğunu vurğulayıb deyə Price qeyd edib. Azərbaycan Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsi məlumatında deyilir ki, Nazir Ceyhun Bayramov telefon danışığı zamanı Cenevrə görüşündə Azərbaycan tərəfindən təklif olunmuş sülh müqaviləsinin elementlərinin əks olunduğu mətn üzrə danışıqların davam edəcəyinə dair gözləntilərini vurğulayıb. Ermənistan Xarici İşlər Nazirliyi Mətbuat Xidməti bildirir ki, telefon danışığı zamanı tərəflər Cenevrədə keçirilən 2 oktyabr görüşü ilə bağlı da fikir mübadiləsi aparıb. Bu arada ABŞ prezidentinin milli təhlükəsizlik müşaviri Jake Sullivan Azərbaycanın 17 erməni hərbçini qarşı tərəfə təhvil verməsini alqışlayıb. Bu barədə Jake Sullivan Twitter hesabında yazıb. ABŞ dayanıqlı sülh razılaşmasına nail olmaq səylərini dəstəkləməkdə davam edir deyə o vurğulayıb. Oktyabrın 4-də Ermənistan Müdafiə Nazirliyi Azərbaycanın 17 erməni hərbçisini azad etdiyini bildirib. Ermənistan mediası bu ölkənin Müdafiə Nazirliyinə istinadən bildirib ki, erməni əsirlərin azad edilməsi Amerika tərəfinin vasitəsilə ilə baş tutub. Azərbaycan tərəfi isə bu məsələyə münasibət bildirməyib. Türkiyə və Fransa prezidentlərinin iştirakı ilə Azərbaycanla Ermənistan arasında danışıqlar baş tuta bilər. Ermənistanın baş naziri Nikol Paşinyan oktyabrın 6-sında Çexiyanın paytaxtı Praqaya yollanacaq. Azadlıq radiosunun erməni xidməti Azatutyun yazır ki, bu barədə məlumatı baş nazirin administrasiyası verib. Məlumatda deyilir ki, bu səfər çərçivəsində Paşinyanın, habelə Fransa prezidenti Emmanuel Macronun, Charles Michelin və Azərbaycan prezidenti İlham Əliyevin iştirakı ilə 4 tərəfli görüş keçiriləcək. Bu da bildirilir ki, elə həmin gün Ermənistanın baş naziri Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanla görüşə bilər. Rusiya prezidenti Vladimir Putin çərşənbə günü Rusiyanın Ukraynanın 4 bölgəsinin ilhaqını rəsmiləşdirən qanunu imzalayıb. Bu addım geniş şəkildə pislənərək qeyri-qanuni hesab edilib və bu Ukrayna qüvvələrinin Rusiyanın nəzarəti altında olan əraziləri geri qaytarmaq üçün əks hücum əməliyyatlarında irəliləyiş əldə etdiyi bir vaxt baş verib. Bu həftənin əvvəlində Rusiya parlamenti tərəfindən təsdiqlənən qərar Ukraynanın Donetsk, Luhansk, Zaporojye və Xerson vilayətlərinin Rusiya ərazisi olduğunu təsdiq edib. Rusiyanın təyin etdiyi məmurlar həmin ərazilərdə referendum adlandırdıqları tədbiri həyata keçirib. Ukrayna və onun qərb tərəfdaşları Birləşmiş Millətlər Təşkilatı ilə birlikdə bu səsləri və ümumi ilhaq səylərini rədd edərək səs vermələrin məcburi şərtlər altında keçirildiyini və xalqın iradəsini əks etdirmədiyini bildiriblər. BMT Baş Assambleyasının gələn həftə Rusiyanın ilhaq iddiasını pisləyən qətnamə layihəsinə səs verəcəyi gözlənilir. Rusiya keçən həftə BMT Təhlükəsizlik Şurasında oxşar tədbiri dayandırmaq üçün veto hüququndan istifadə edib. Ukrayna prezidenti Vladimir Zelenski çərşənbə günü Ukraynanın şərqindəki Donetskin əsas şəhəri olan və Rusiya referendumlarından bir neçə gün sonra Ukrayna qüvvələri tərəfindən geri alınan limandan fotoları paylaşıb. Zelenski Twitter hesabında burada həyatın bütün əsasları məhv edilib. Onlar zəbt etdikləri ərazilərin hər yerində bunu edir. Bunun qarşısını yalnız bir yolla almaq olar. Ukraynanı, həyatı, insanlığı, qanunu və həqiqəti tezliklə azad etməklə deyə o yazıb. Sehri Valinski Mariupolda Azovstal Polad Zavodunun hərbi komandirlərindən biri idi. Ukraynalı döyüşçülər bir ay boyunca güclü şəkildə müdafiə olunan zavodda gizlənərək Rusiyanın hücumlarına müqavimət göstərib. Daha sonra isə təslim olublar. Ətraflı növbəti reportajımızda.
перших секунд, коли він сказав привіт, все, я просто розривілась, зрозуміла, що все, він нарешті на свободі, він, ну, нарешті повернувся. Руслана Валинская, həyat yoldaşı Sergey Valinskinin sonuncu dəfə mayında Ukraynalı dəniz piyada briqadasının komandiri Azovstal Polad zavodunun digər müdafiəçilərlə birlikdə zavoddan çıxdığı zaman danışıb. Перше, що він сказав, те, що щоб я не хвилювалась, тому що зв'язку не буде деякий час. По можливості він вийде на зв'язок і дасть про себе знати. Valinskaya və Sergeyin 6 yaşlı oğlu Sasha onun nəhayət 4 ay və 1 gün sonra Rusiya əsirliyindən qurtulduğunu öyrənib. Valinskaya nəhayət ailəsi ilə sentyabrın 20-sində o və Rusiya qüvvələri tərəfindən əsir götürülən digər 200 Ukraynalı əskərlə birlikdə azadlığa buraxılandan sonra əlaqə saxlayıb. Коли я побачила першу фотографію, яку виклали вже з командирами, то я навіть не відразу зрозуміла, що це за фотографія. І вже майже одночасно з цим подзвонив Сергій і досить таким радісним голосом сказав, що все, все добре. Valinskaya deyir ki, həmin şəkildəki insanları tanımaq çətin olub. Əsirlikdə keçirdikləri vaxt onları dəyişib. Тому що вони дуже схудли, вони, ну, звичайно, мають зміну в зовнішньому вигляді, тому не всі відразу змогли його впізнати. Я знаю, що вони будуть... Valinskaya-nın ilk suallarının biri yoldaşları barədə olub. Belə ki, o azadlığa buraxıldığı zaman mindən çox Ukraynalı əskər hələ də rusların əsirliyində olub. Він просив мене дізнатись в своїх побратимів, які вийшли разом з ним, ну, повернулися в Україну, дізнатись точну кількість і зробити список тих людей, яким не пощастило, яких в цей раз не повернули. Ancaq Valinskaya Ukraynaya göndərilməyib. Əsir mübadiləsinin şərtlərinə əsasən, o, müharibə bitənə dək digər 4 Azovstal komandiri ilə birlikdə Türkiyədə qalmalıdır. Ruslan and Sasha traveled there and finally met Sergey in person on October 3rd. 215-dən çox Ukraynalı, Ukrayna ordusu tərəfindən ələ keçirilən təxminən 55 Rusla və qadağan olmuş Rusiya tərəfdarı partiyanın lideri Viktor Medvedchukla dəyişdirilib. Dünyaya baxış proqramını izləyirsiniz. Şimali Koreyanın Yaponiya üzərində naməlum ballistik raket atmasına cavab olaraq çərşənbə günü səhər saatlarında ABŞ və Cənubi Koreya dənizə yaylım atəş açaraq Sarı dənizdə bombardman təlimi keçirib. Cənubi Koreyanın Birləşmiş Qərargah rəisləri ordunun 4 taktiki raket sistemi və Humo 2 ballistik raketi atdığını bildirib. Nasaz olan ikinci qısa mənzilli Humo 2 raketi isə Gannunu yaxınlığındakı hərbi hava qüvvələrinin bazasının ərazisinə düşüb, xəsarət alan olmayıb. Nasazlığın səbəbləri ilə bağlı araşdırmalara başlanılıb. Qəza Şimali Koreyanın hücumu ola biləcəyindən ehtiyat edən sahil şəhərinin sakinlərini həyəcanlandırıb. Cənubi Koreya ordusu qəzanı bir neçə saat sonra etiraf edib. Çərşənbə axşamı səhər Yaponiya Nazirlər Kabinetinin baş katibi Hirokazu Matsuno jurnalistlərə bildirib ki, Şimali Koreya raketi səhər saat 7:22-də buraxıb və 22 dəqiqə sonra Yaponiyanın iqtisadi zonasından kənara sakit okeana düşüb. Bu Tokyonun çərşənbə axşamı səhər ölkənin şimalındakı Hokkaido və Aomori prefekturalarının sakinlərini evakuasiya etməsinə səbəb olmuşdu. Xəzər sahili 400-ə yaxın palçıq vulkanına ev sahibliyi edir. Azərbaycanda palçıq vulkanlarının əksəriyyəti aktivdir. Bəziləri Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən qorunur və təhlükəsizlik baxımından insanların buraxılması qadağandır. Ətraflı son reportajımızda. Düşməyinə baxır da, gündə 3 dəfə, 4 dəfə, bir üçüncə vurudum deyirdim, tövbə, dördüncə vurudum. Ora indi hər maşın gedə bilmir? Hər maşın gedə bilmir, indi yolu görəcəksin. Bəs belə orada tur rəhbərliyi falan eləyən adam olur, yoxsa elə siz özünüzdə olursunuz? Yox, olur, bələdçilər olur.
Qobustanlı Zeynəb İskəndərova Amerikanın səsi üçün. Bugün dünyaya baxışda söz çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.